İcra hakimiyyətlərinin ləğvi məsələsi gələcəkdə, bunu necə görürsünüz? Ümumiyyətlə, icra bundan bağlı bilirsiniz, cənab prezident de öz çıxışında qeyd etdi ki, gələcəkdə bu köhnəlmiş bir strukturdur. Yəni, vaxtilə birinci katiblər vardı, icraya komitələri vardı və sovetlər vardı. Onlar dəyişildi, elə forma qaldı, adı dəyişdi. Yəni, İcra hakimiyyətləri, icra nümayəndələri bu formada başladı. Amma mahiyyət dəyişmədi burada. O strukturun iş mexanizmi dəyişmədi, format dəyişmədi. O baxımından da hesab edirəm ki, bunlara baxıb Azərbaycanda həddindən artıq çoxdur icra hakimiyyətlərinin sayı. O baxımından ilkin mərhələdə hissə-hissə bunların birləşdirilməsi lazımdır. Məsələn, 90-cı ildə lazımsız yerə neçə-neçə yeni rayonlar yaradıldı. Kimdən ötərinsə, kimlərdən ötərinsə ayrı rayon yox. Bir rayonu parçaladılar, iki yerə böldülər. Birinə verdilər, birini digərinə verdilər. Belə-belə şeylər çox olub. İndi bunların hamısının kompleks şəkildə yanaşılıb. Bu strukturları biz formalaşdırmalıyıq ki vahid struktur, çeviş mexanizm, yəni insanların tam orada fəaliyyətini tənzimləyə biləcək struktur olsun və orada çalışan insanlar da elə çalışsınlar ki, artıq orada yaşayan insanların problemi qalmasın ki, Bakıya ayrı-ayrı təşkilatlara müraciətlər etsin.